Hər kəsi salamlayırıq Bakı Ələz Mərkəzindən. Ələz Mərkəzi ənənəvi olaraq həftəliklərini yenə də davam elətdirmək istəyir. Ayın 12-ci sentyabrdan 18-ci sentyabra dək məhz Ford Fusionların həftəsi elan edirik. Ford Fusionlardan 1.5 Amerika üçün buraxılan avtomobillərdən söhbət gedir. 1.5 və 2 mühərriklərin ön və arxa nakladkaları. Hər ikisi bir yerdə bir dənə önün qiyməti 35 manata həm nakladka, həm avtomobilin üzərinə quraşdırma, hər şey daxil 35 manat. 35 manata məhz arxalar da aiddir. Əgər hər hansı bir avtomobildə arxada yeyinti olsa, 35 manatda məhz arxalardır. 35 manata qabaq, 35 manata da arxa. Hər kəs ayın 12-sindən 18-ci sentyabra qədər yararlana bilərlər. Ford Fusionların həftəsi də nəhayət ki, gəldi çatdı. İnşallah növbəti həftəmizdə də Chevrolet Cruze-larla Chevrolet Malibu-ların həftəsi gəlir. İnşallah salamatçılıq olsa, o barədə də sizə bilgilər verəcəm. Hər kəsim yolunu gözləyir Bakı Ələz Mərkəzi. Ayın 12-ci sentyabrdan 18 sentyabr axşama dək sizlərin qulluğundadır.